Allah dünyasında yaşayan valideynlere rəhmət eləsin. Sağ qalanlara Allah can sağlığı versin. Allah onları başımızın üstündən əsir eləməsin. Mənim kimi daxşur eləsin. Tərpətdir. Mənə çox qəribə gəldi ki, sən şeir başa düşdün. Allah qalmamam gəlir. Mən evdə şeirlərimi buna oxuyanda... Mən ağlamağı sevmirəm. Zəifçilik kimi sevmirəm. Bir dəfə bir şeir yazmışdım. Orada indi... Bəlkə deyim ona. Dinə. Hansını deyirsən? Mən çox maraqlıdır fikirləri. Doğrudan sənə. Dinə. Onda bir dənə ondan gedərsən. Allahım, nə zaman gələrəm ora? Allahım, nə zaman gələrəm ora? Artıq yorulmuşam girdə dünyadan. Gələrəm yanına, amma şərtim var, yolumu salmazsan bir də dünyadan. Bir də ayıldım ki, gəldiyin yolda hər addım başında ləpirim varmış. Sən necə dözürsən yaratdığına, səni gör, nə boyda səbirim varmış. Məzlumun, körpənin ağlamağını eşitsən, anla ki, mənim səsimdir. Heç nə istəmirəm, vallah, dünyadan bir mərmər parçası qəbir bəsimdir. Bir də yaşadığım o köhnə evdə, həzin musiqidə səsim duyulsun. Arada sadəcə yağış dökərsən, mərmərdə görünən şəkili olsun. Hə, bir şey də istərəm səndən, bilmirəm, icazə fərman verərsən. Yatanda qızımın buruq saçına sığal çəkməyimə imkan verərsən. Mənim üçün darıxıb gecə yarısı, ağlasa gözünə görünə bilim. Deyim ki, ağlım atam buradadır. Sadəcə gözünün yaşını silin. Sadəcə gözünün yaşını silin. Belə bir şey yazacağım. Birinci dəfə heç ona təsir elədi. Evdə oxuyana təsir eləməmişdi ona. Yavaşım, mən ana uşaq mövzusu. Gözdə hələ bizim başqa verilişlərdə gələcək. Hələ şeylərlə məhəmişdik. Amma ki, həqiqətən söz, şeir insanı sakitləşdirən bir şey. Hərdən adam elə şeylər yazmaq istəyir. Bəli. Özündən asılı olun. Ruhunda, insanın kökündə, fitrətində söz var. Çünki Allah insanı sözdən yaradır. Yəni, o söz olmasa, insan mənə başa düşürəm ki, yəni, heç bir şey lazımdır. Əlbəttə yəni, ki. Hər bir şey dünyada gördüyün hər bir şey sözdür. Mən özüm də çox xoşbəxt insanam ki, o söz sənəti ilə məşğul olan insanlar mənim dostlarımdır. Həqiqətən, onlar mənim üçün ürəyimdə ayrıdır yeri. Məni də azdan çoxdan istəyirlər. Qarşılıqlı da, əlbəttə ki. Allah canımızı sağ eləsin. Çox sağ olun ki, təklifimizi rədd eləmədiniz. Estağfurullah. Yanımızda oldunuz. Sizi həmişə burada görməyə xoş olar. İstəyirəm ki, sadəcə sonda meyxanaya daha çox yer ayıraq. Ona görə istədim ki, təşəkkür edeyim sizə.